tətetimizə müraciət eliyərək şikayətlərini araşdırmamızı istəyiblər. Vətəndaşlar deyir ki, bu kəndin yolları bərbad vəziyyətdədir. O qədər keçilməzdir ki, yolu buradan düşənlər yollarını dəyişməli olurlar. Biz də Space xəbər komandası olaraq yolumuzu məs o yoldan saldıq, problemi işıqlandırmağa çalışdıq. Aydın oldu ki, bu yoldan ən çox əziyyət çəkənlər məktəblilərdir tozlu torpaqlı yağış sularının yığıldığı çaylarla üst-üstə qaynar xəttimizə gələn zənginizilə Sabirabad rayonunun Çölbeşdəli kəndinə gəldik. Burada öyrənirik ki, sakinlər mövcud vəziyyətdən lap zədana doğub. Şikayətimiz bu yoldandır. Faktı özünüz də görürsüz. Giriş-çıxışımız yoxdur. Yağış yağdı, avtomobili saxlayırıq. Bir də aprel ayını gözləyirik ki, aprelə yer quruyar, biz maşından burdan çıxarıq. Heç bir imkan yoxdur. Buranıca qışda traktor işləyir. Yaranan problem səbəbindən insanların çoxu evlərinin qapılarını bağlayıb şəhərlərə üst tutublar. Kənd sakini Haşim Əli Haciyev evinin qarşısından keçən kəndarası yoldan avtomobillərin hərəkət zamanı havaya qalxan toz torpaqdan təngə gəldiklərini və real vəziyyətin dözülməz olduğunu deyir. Baxın, bizim vəziyyətə baxın. Bu bizim yolumuz, bu toz torpaq bizim evə eşiyə görür. Hər gəlib gedən maşını saxlamaq olmur. Sakinlərin sözlərinə görə mövcud problemlə bağlı döymədikləri qapı, müraciət etmədikləri qurum qalmayıb, lakin onların səsinə səs verən yoxdur. Mövcud vəziyyətlə bağlı üz tuturuq Çölbeşdəli kəndinin inzibati ərazi nümayəndəliyinə. Lakin kəttədəki mövcud problemlə bağlı üz tutduq Çölbeşdəli kəndinin inzibati ərazi nümayəndəliyinə. Qeyd edək ki, ərazi nümayəndəlinin yerləşdiyi binada Sül Beşdəli bələdiyyəsi də yerləşir, lakin qapıları üzümüzə açan olmadı. İş saatının olmağına baxmayaraq qapılar bağlıdır və qapıdan qıfıl asılıb. Sakinlərinin sözlərinə görə qışda bu yolda avtomobillərin hərəkəti tamamilə mümkünsüz olur. Onların istəyi budur ki, kəndin daxili yollarına ən azından bir neçə maşın çınqıl səpilsin ki, problem qismən aradan qalsın. Bu qışda heç yərmək mümkün deyil sapoxla, mahoğun güzdün. Maşın çı çıxmır burdan. Qaz balonu atıram çiyinə, palçığıla bata-bata. 50 litr 40 vuruluqdu ona. Onu mən aparıb ətər çıxartdım evə. Yıxıldam hətta. Çəpərcə getdim kanalın üstünə yıx oldum. Həyətimə mən gedib çıxa bilmirəm. Bilə. Çöksin çüngüldəşi bura, sonra çıxaq da bizə gedək-gələk alam kimi. Yolların keçilməz olmasından daha çox əziyyət çəkən məktəblilərdir. Ba gündə bu uşağı aparam özə məktəbdə uzaqdır. Haradasa 4 kilometre, 3 kilometre yoldu. Vay ne haberi? Ya sizə qoymaq olmayan. Bax, tozla torpağın içində Çölübeşdəli kəndinin inzibati ərazisində olduğumuz zaman kəndin bələdiyyə sədri ilə də əlaqə saxlamaq istədik. Məlumat verdilər ki, bələdiyyə sədri kənddə deyil. Ona görə də yolların hazırki vəziyyəti ilə bağlı heç bir rəsmi qurumdan açıqlama ala bilmədik. Güman edirik ki, növbəti çəkilişimiz zamanı həm inzibati ərazi nümayəndəsini, həm də bələdiyyə sədrini yerində tapmaq şansımız olacaq. Ələsgər Kərimov, Yaqub Mehdiov, Viqar Qaliboğlu, Spes Xəbər, Sabirabad.